Burada olan şəhid ailələrimizi də salamlayırıq və istəyərdim ki, vaxt itirmədən onları, qonaqlarımızı sizə təqdim edəm. Şəhid Mirağa Əliyevin anası Lüda ana bizimlədir. Xoş gördük. Xoş gördük sizi. Çox sağ olun. Mən də hər birinizi salamlayıram. Ekran qarşısında əyləşib bizi izləyən hər bir kəs salamlayıram. Hər birinizi xoş gördük. Buyurun, bu gül sizindir. Çox sağ olun. Bayramınız mübarək Çox olsun. sağ olun. Mirağa Əliyevin atası da bizimlədir. Musa Əliyev, xoş gördük sizi. Birinci Qarabağ müharibəsinin qazisidir, kəşfiyyatçıdır. Mikrofonu verək zəhmət olmasa. Çox sağ olun. Allah sizləri var eləsin. Canınız sağ eləsin. Siz ki bizi dəvət eləmisiniz bu kanallara. Biz də bir valideyn kimi gəlmişik. Şəhid balalarımızın hamısının Zəfər bayramı ilə sizlərin yanınızdayıq. Çox sağ olun dəvətdə. Var olun. Allah sizə can sağlığı versin. Minnətdarıq.